Sosial media bizə bəzi pozitiv özəlliklər də gətirir, amma eyni zamanda bəzi neqativ özəlliklər də gətirib. Daha çox dezinformasiya alırıq keçmişə nəzərən, yəni sosial media yaranmamışdan əvvəlki illərə nəzərən və biz həm də dezinformasiyanın yaradıcısı rolunda çıxış edə bilirik. Xoş gəlmisiniz Səhət bəy. Biz sizi Fakt Yoxla təşəbbüs qrupunun araşdırmaçısı kimi tanıyırıq və elə bundan başlamaq istəyərdik ki, ümumiyyətlə saxta xəbərlər necə yayılır? Saxta xəbərlərin yayılmağının bir neçə yolu var. Ola bilər ki, insanlar arasında ünsiyyətdə yayılır. Ola bilər ki, media üzərindən yayılır. Digər məsələn, kitablardan yayıla bilər, nə bilim, qəzet jurnallardan yayıla bilər, xəbər saytlarından yayıla bilər. Amma daha çox təbii ki, sosial mediadan yayılır. Sosial media dezinformasiyanın yayılması üçün geniş imkanlar açır. Sosial media bizim həyatımıza yarandığı gündən bəri bəzi pozitiv özəlliklər də gətirib, amma eyni zamanda bəzi neqativ özəlliklər də gətirib. Pozitiv özəlliklər odur ki, biz informasiyanı daha sürətli alırıq, daha çox mənbədən alırıq və eyni zamanda biz informasiyanın paylaşan şəxs ola bilirik. Yəni həm sadəcə alıcı olmuruq, eyni zamanda o informasiyanın yaradıcısı da ola bilirik. Bu əslində pozitiv, yəni pozitiv kimi görünür bizə, amma bu tamamilə pozitiv bir şey deyil. Bunun neqativ tərəfləri də var. Bayaq dediyim kimi, biz aldığımız xəbərlərin bir qismində dezinformasiya olur bu. Yəni sosial mediada paylaşılan xəbərlər və bayaq saydığım o müsbət özəlliklər eyni zamanda birdən-birə mənfi özəlliklərə çevrilə bilər. Yəni biz eyni zamanda bir neçə media qurumundanmı deyim, sosial media istifadəçisindanmı deyim, dezinformasiya alırıq, daha çox dezinformasiya alırıq keçmişə nəzərən, yəni sosial media yaranmamışdan əvvəlki illərə nəzərən və biz həm də dezinformasiyanın yaradıcısı rolunda çıxış edə bilirik. Buna görə də düşünürəm ki, əsas yayılma vasitəsi sırf bəlkə də tək Azərbaycan kontekstində deyil, amma mən Azərbaycan kontekstindən danışıram. Ən geniş imkanı yaradan sosial mediadır. Geniş kütləyə sahib olan platformalar bilirik ki, bəzən bu kütləni konspirasiya teoriyaları yaymaq üçün və yaxud da saxta xəbərlər, təhrif olunmuş xəbərlər, yaxud da dəqiqləşdirilməmiş faktlar əsasında onların paylaşılmasında istifadə edirlər. Yəni öz kütlələrinə bu yolla çatmaqda bir səhvlik görmürlər. Bunların qarşısını belə deyək, bu platformaların bu cürə davranmasını necə qarşısını almaq olar? Yəni söhbət sırf media qurumlarından gedirsə, media qurumlarının yəni bu tendensiyanın qarşısını almağın ən optimal variantı media subyektlərinin müstəqilliyini artırmaqdır. Yəni sadə dillə desək, azad medianı hər zaman daha çox önə çəkməkdir, inkişaf etdirmək üçün şərait yaratmaqdır. Çünki yəni mənim fikrimcə inzibati resurslarla media üzərində, yəni bu dezinformasiyanı yayan, bu dezinformasiya məlumatlarını paylaşan, konspirasiya nəzəriyyələrini paylaşan media qurumlarının üzərində inzibati yollarla, hər hansı bir hüquqi yollarla belə deyim, onun qarşısını almağa çalışmaq bu metodlarla effektiv olmayacağını düşünürəm. Çünki bu nəticə etibarilə insanlar yalan xəbərlər paylaşırlar, dərc edirlər. Bu onların bəlkə də ifadə azadlığı çərçivəsində dəyərləndirilə bilər, bəlkə də mətbuat azadlığı çərçivəsində dəyərləndirilə bilər. Yəni mən hüquqşünas olmadığıma görə deyə bilmirəm bu məsələləri, amma beynəlxalq təcrübə də onu göstərir ki, bu tip media qurumlarına qarşı xüsusi spesifik inzibati resurslardan istifadə olunmur onların qarşısını almaq üçün. Belə deyək, düşünülür ki, qoyun oxucu qərar versin. Oxucu əgər görsə, aradakı fərqi görsə ki, bu media qurumu yalan məlumat yayır, bu media qurumu doğru məlumat yayır. Zamanla artıq o yalan məlumat yayan media qurumları sıradan çıxacaq. Çünki insanlar artıq onu oxumayacaq. Çünki onlar yalan məlumat yayırlar, dezinformasiya yayırlar daha doğrusu. Ona görə də daha çox doğru xəbər verən, əsaslı xəbərlər paylaşan,
bu tip informasiya verən saytlara və yaxud da media qurumlarına yönələcəklər. Düşünürəm ki, yəni bunun ən optimal versiyası budur. Yəni dediyim kimi dezinformasiyanı paylaşmaq ola bilər ki, hər hansı bir media qurumu səhvən belə bir şey paylaşıb. Olur da, yəni texniki səhvlər olur. Bəlkə də baş redaktorun gözündən qaçır, heç onu oxuyanda fikir vermir, ondan yayılır. Bu tip hər xırda dezinformasiyaya görə və yaxud da ki, yalan xəbərə görə hər hansı inzibati resursdan istifadə etmək doğru olmadığını düşünürəm. Oxucuların son qərarı verməsi məncə ən doğru olandır. Mən bir daha bu konspirasiya nəzəriyyələri məsələsinə qayıtmaq istəyirəm. Çünki bu təəssüratın sosial medianın ən qaranlıq üzərindən biridir. Hansı ki, insanlar hansısa bir mövzu üzərindən fikir bildirməyə başlayırlar və o artıq üçüncü şəxslərə çatanda bu reallıq kimi çatır, nəinki hansısa bir şübhə kimi. Ona görə də bilmək istəyərdik ki, bu konspirasiya teoriyaları ilə, nəzəriyyələri ilə necə mübarizə aparmaq olar? Bunun qaynağı haradır və nəyə görə bu qədər çox yayıla bilər? Konspirasiya nəzəriyyələrinin, yəni insanların konspirasiya nəzəriyyələrinə inanmağının bir neçə faktoru var. Burada sosioloji faktor ola bilər, psixoloji faktor ola bilər, insanların media ilə işləmə bacarıqlarının zəif olması ilə bağlı ola bilər. Amma belə hesab olunur ki, psixoloji olaraq üç əsas faktor var insanların konspirasiya nəzəriyyələrinə inanmaqda. Birincisi adlandırılır epistemoloji əsas. Burada insanların bilmək istəyi ilə bağlıdır. İnsanların ətrafında hadisələr baş verir və insanlar o hadisələrin nə olduğunu bilmək istəyirlər. Amma bilikləri az olduğuna görə, məlumatlar az olduğuna görə dəqiq, konkret bir cavab tapa bilmirlər. Və bu baş verən hadisələri, ətraflarında baş verən hadisələri müxtəlif vasitələrlə izah etməyə çalışırlar. Məsələn, deyək ki, COVID-19 pandemiyası dövründə virus birdən-birə ortaya çıxdı. Bütün ölkələrdə qapanmalar, lockdownlar, nə bilim, karantinlər, xəstəxanalarda insan əlindən tərpənmək olmur. Bütün dünyada vəziyyət belə idi və insanlar normal olaraq buna özlərinə sual verirlər ki, buna nə baş verdi, niyə baş verdi? Təbii ki, bioloji olaraq insanlar, yəni biologiya olaraq, yəni elm olaraq biologiyanı nəzərdə tuturam, çox ham məlumatlı deyil. Hamı virusların necə mutasiya elədiyini, genlərin necə dəyişdiyini, virusların necə çıxdığını bilmir. Amma bu suala cavab tapmaq istəyir ki, nə baş verdi? Konspirasiya nəzəriyyələri burada insanlar üçün çox sadə bir çıxış yolu verir. Hər hansı gizli qrup bu virusu yaradıb ki, dünyada insanların sayını azaltsın. Çox sadə izahdır, anlaşılandır və heç bir xüsusi bilik tələb eləmir. Buna görə də insanlar bu bilmək istəklərini, bilmək ehtiyaclarını deyim, bu konspirasiya nəzəriyyələri vasitəsilə belə deyək, örtürlər və yaxud da o ehtiyaclarını ödəyirlər. İkinci səbəb kimi göstərilir, ekzistensialist deyirlər buna. Yəni bu əsasən nəzərdə tutulur insanların hadisələr üzərində kontrolunun olduğunu göstərmək üçün. İnsanlar ətrafında baş verən hadisələr üzərində kontrollu olduqlarını, onları nəzarət edə bildiklərini özlərinə təlqin eləmək üçün bu tip nəzəriyyələrə inanırlar. Üçüncü belə deyək, motiv odur ki, səbəb odur ki, insanlar sosial bir mühitdə yaşayırlar, ictimai bir mühitdə yaşayırlar. Ətrafında olan insanlar var və bu insanlarla da aşağı-yuxarı eyni dəyərləri paylaşırlar. Əgər sizin ətrafınızda bu tip nəzəriyyələrə inanan çox insan varsa, yüksək ehtimal odur ki, siz də bu tələyə düşə bilərsiniz, buna inana bilərsiniz. Bu üç əsas motivi budur. Amma media qurumları niyə bu informasiyaları yayırlar? Media qurumlarının və yaxud da sosial media hesablarının məqsədi nə ola bilər? Burada məqsəd müxtəlif ola bilər. Eyni necə ki, dezinformasiyanı paylaşmaqda motivləri nədirsə, konspirasiyanı da paylaşmaqda motivləri o ola bilər. Biznes maraqları ola bilər. Mən nəzərdə tuturam, hər hansı sosial media hesabının ya səhifəsinin deyək, o klik deməyim, bəyənmə sayını artırmaq üçün istifadə edirlər. Hər hansı bir xəbər paylaşırlar və bu çox belə deyək, çox müzakirəyə açıq bir mövzu ola bilər. İnsanlar altından şərh yazırlar və ola bilər ki, tənqid edirlər, amma hətta tənqid belə eləsəniz, sizin yazdığınız şərh başqa bir şəxsə
dostunuza göndərilir, post olaraq görünür ona. O bir şərh yazır, başqa insana görünür, başqa bir istifadəçiyə görünür. Belə-belə bu tip dezinformasiyalar insanlar arasında yayılmağa başlayır. Yəni insanların biznes maraqları ola bilər bu tip informasiyaları yaymaqdan. İkinci versiya da odur ki, yəni praktikada görülən versiya odur ki, hər hansı ideoloji qruplar və yaxud da maraq qrupları özlərinin ideologiyalarına uyğun, düşüncələrinə uyğun, fikirlərinə uyğun məlumatlar paylaşırlar. Bu da ikinci motivdir bu tip informasiyaları paylaşmaq üçün. Siz COVID pandemiyasını nümunə olaraq göstərdiniz ki, saxta xəbərlər ümumiyyətlə bizim həyatımıza bu böyük pandemiya fonunda necə təsir edə bilər? Eyni zamanda insanların sosial həyatı da burada çox böyük bir rol oynayır. Saxta xəbərlər sadə vətəndaşların sosial həyatına, gündəlik həyatına necə təsir edə bilər? Əslində miqyasına baxanda çox ciddi təsir eləyir. Məsələn, belə deyim də, pandemiyanın ilk ortaya çıxdığı vaxt, yəni mən məsəl üçün mediada da oxudum, Azərbaycanda düzdür, yadıma gəlmir belə bir şey baş verdi, amma dünyada bir neçə ölkədə baş verdi. İnsanlar tibbi spirti içdilər və öldülər. Yəni sırf hər hansı bir media qurumunun paylaşdığı xəbərə görə və yaxud da kimlənsə eşitdikləri xəbərə görə. Bu əslində dezinformasiyanın və yaxud da misinformasiyanın nə qədər təhlükəli olduğunu göstərir. Çünki bəzən bizim həyatımızla bağlı olan hadisələr, yəni birbaşa həyatımızı ödəməklə, həyatımızı verməklə bu yalanların qurbanı oluruq. Ona görə də bunun miqyası çox böyükdür. Amma ümumilikdə dezinformasiya çox təhlükəli də bir neçə səbəbdən təhlükəlidir. Birincisi, dediyim kimi insanların sağlamlığı üzərində ciddi təhlükə yarada bilər. İkincisi, insanların cəmiyyətdə, sosiumda maraq qrupları arasında, müxtəlif etnik qruplar arasında irqçilik, rasizm kimi deməli halları artıra bilər. İnsanların insan hüquqları baxımından, demokratiya baxımından, insan hüquqları baxımından, nə bilim bu tip ictimai hadisələrdə formalaşan dəyərlər baxımından bu zərərli ola bilər. İnsanların ictimai rəyə manipulyasiya edə bilər, insanların düşüncəsini dəyişdirməyə çalışa bilər. Ola bilər ki, hər hansı seçilmiş, məsələn xarici ölkələrdə görürük də, seçilmiş bir hökumət olur demokratik yolla, amma qarşı tərəf manipulyasiyadan, dezinformasiyadan istifadə edərək öz tərəfdarı olan kütlələri bu tip demokratik seçilmiş qurumlara qarşı qaldırır. Bu da ola bilər. Dediyim kimi, ictimai rəyi manipulyasiya edə bilməsi ən böyük təhlükədir. Bu tip zərərləri biz həyatımızda hiss edirik. Ola bilər ki, çox ciddi mənada gözlə görünən bir təsir yoxdur, amma uzun müddətli baxanda ciddi təsirləri ola bilər. İnsanlara yəqin ki, saxta xəbəri, saxta faktı, real faktdan, doğru xəbərdən ayırmaq üçün müəyyən bacarıqlara sahib olmalıdırlar. Amma bəzi şəxslərdə ola bilər ki, yaşadıkları yerə görə ola bilər, media savadlılığına görə ola bilər və digər səbəblərdən onlar ola bilsin ki, bu real faktı yalan faktdan ayıra bilmirlər və dezinformasiyanın qurbanı olurlar. Bəs insanlar, yenə dediyim kimi, sadə vətəndaşlar yalan xəbəri başa düşmək üçün, onu tapmaq üçün hansı belə deyək, vərdişlərdən və hansı biliklərdən istifadə edə bilərlər? Bunun üçün xüsusi belə deyək, triklər var. Yəni bir xəbərin və yaxud da ki, bir media qurumunun sizə dezinformasiya verib-vermədiyi ilə bağlı kiçik bir belə başlıqlarla siyahıdır. O hissələri yoxlayaraq bir xəbər saytından və yaxud da hər hansı bir xəbərin nə qədər doğru olub-olmadığını yoxlamaq olar. Düzdür, bu sizə birbaşa nəticə verməyəcək, amma ən azından şübhələnməyiniz üçün bir səbəb verə bilər. Məsələn, baxa bilərsiniz, daxil olduğunuz xəbər saytının dizaynına baxa bilərsiniz. Əgər hər yerindən reklamlar çıxırsa ortaya, bunun dezinformasiya olma ehtimalı yüksəkdir. Yəni daha doğrusu xəbər saytının dezinformasiya paylaşma ehtimalı yüksəkdir. Və yaxud da adında, yəni domenində çox qəribəlik hiss edirsinizsə, qeyri-adi, gündəlik istifadə olunmayan domenlərdən istifadə edirlərsə, bu tip xəbər saytlarının dezinformasiya yayma ehtimalları yüksəkdir. Bundan başqa
xəbərləri sizə bir tərəfli təqdim eləyirsə, yəni sadəcə bir tərəfin baxış bucağından təqdim eləyirsə, bu xəbərin və yaxud da xəbər saytının dezinformasiya yayma ehtimalı yüksəkdir. Bu tip belə bir neçə başlıq var ki, sıra vətəndaşlar bunları bilərək oxuduqları xəbərin dezinformasiya olub-olmaması ilə bağlı şübhələnməyə başlaya bilərlər. Mən demirəm bunlar əgər bu varsa, məsələn, bir saytda reklam çıxırsa mütləq o sayt dezinformasiya yayır. Yox, elə demirəm. Amma şübhələnmək üçün əsas verə bilərsinizsə bu. Sualın ikinci tərəfinə gələndə nə etmək olar konkret olaraq? Ən önəmli, əlimizdə olan ən önəmli silah media literacy dediyimiz media ilə işləmə bacarığı və yaxud da ki, media oxunaqlığı deyək. İnsanların mediadan aldıqları informasiyanı nə qədər doğru olub-olmadığını yoxlama bacarığı və yaxud da oxuduqları xəbərlərə kritik tənqidi yanaşma bacarıqlarıdır. Bu əslində biz uşaq vaxtından, yəni orta məktəbdən bunu öyrətməliyik uşaqlara. Çünki onlar daha çox məruz qalırlar dezinformasiyalara və bəzi tədqiqatçılar belə düşünürlər ki, insanlar yaşlandıqca dezinformasiyaya daha az meylli olurlar, nəinki yeniyetməlik vaxtında. Ona görə orta məktəblərdən, yəni həmin yaş dövrünün uşaqlarını, yəni həmin yaş qrupunu nəzərdə tuturam. Yeniyetmə dövründən başlayıb biz insanlara bunu öyrətməliyik. Media literacy-ni, yəni xəbərlərə necə tənqidi yanaşmaq olar, nəyə inanıb, nəyə inanmamaq lazımdır, hansı media qurumları etibarlıdır, hansılar deyil, hansılar daha çox dezinformasiya yayırlar, hansıları tutaq ki, propaganda, xarici dövlətlərin propaganda alətlərinə çevrilib və yaxud da əldə edilən informasiyanı hansı mənbələr vasitəsilə yoxlamaq olar. Ola bilər ki, akademik bacarıqları olmasın insanların, amma bu çox, yəni bir neçə vasitə var. Akademik bacarıqlar olmasa belə, tutaq ki, bir iqtisadçı olmasanız belə, siz bir iqtisadi informasiyanı yoxlaya bilərsiniz sadə üsullarla. Ola bilər ki, hər hansı bir Google araşdırması, siz sadə bir Google araşdırması bu barədə sizə informasiya verə bilər. Bunu əgər biz aşılaya bilsək insanlara, düşünürəm ki, bu istiqamətdə önəmli bir addım atmış olaraq. Təbii ki, konspirasiya nəzəriyyələrinə, dezinformasiyalara, propagandaya olan inancın, insanların bu tip xəbərlərə inanmasının %100 qarşısını almaq mümkün deyil. Hər zaman kimsə inanacaq, amma əlimizdə olan vasitələrlə mümkün qədər çalışmalıyıq ki, bu faiz çox aşağı düşsün. Sizin də nümayəndəsi olduğunuz, tədqiqatçısı olduğunuz təşəbbüs qrupu olan Fakt Yoxla artıq 3 ildir fəaliyyət göstərir və sizlə məhz danışdığımız şeyləri əslində siz eləyirsiniz. Yalan xəbər yayanları düzgün xəbərlə dəyişdirirsiniz və insanlara təqdim edirsiniz. Bilmək istədiyim budur ki, bu 3 il ərzində siz başladığınız dövrdən indiki dövrə qədər hansı fərqlilikləri görmüsünüz və bu fərqliliklərin daha əgər inkişaf varsa yaxşıya doğru, bu inkişafın neçə faizində Fakt Yoxlanın təsiri var? Birbaşa təbii ki, deyə bilmirik. Əlimizdə belə bir ölçmə vasitəsi yoxdur ki, insanların nə qədərinə təsir eləyə bilir, nə qədərinə təsir eləyə bilmirik. Amma ən azından təkcə Facebook və Instagramda hardasa 60 minə yaxın izləyicimiz var. Bu da kifayət qədər yaxşı rəqəmdir düşünürəm. Və bizim paylaşdığımız xəbərlər 60 min insana çatırsa, bu ən azından bir qismdə olsa dezinformasiyaya məruz qalmasının qarşısını alır. Amma 3 il ərzində nəyin dəyişdiyini düşünürəm. İnsanların düşünürəm ki, mövqeyi dəyişir, yəni yanlış xəbərlərlə bağlı mövqeyi dəyişir. Biz məsələn paylaşırıq, hələ də olur hadisələr, elə xəbərlər paylaşırıq ki, insanlar onun yanlış olduğunu bildirirlər, amma deyirlər ki, yanlış da olsa özümüzünkidir, özümüzünkünün yaydığı xəbər, yəni Azərbaycan Birləşən Media Qurumudur. Və bu yaydığımız xəbərləri bunu biz yaymamalıyıq, çünki biz hamımız eyni ölkənin vətəndaşıyıq və ilə axır kimi belə mövqe qoyurlar ortaya. Bu təbii ki, düşünürəm yanlışdır. Çünki hər hansı media qurumu əgər onu izləyən izləyicilərdən
istifadə eləyirsə, onların hər hansı milli, dini, irqi hisslərindən istifadə eləyirsə, sırf reaksiya almaq üçün, sırf kimsə orada tutaq ki, bəyənsin, şərh yazsın və s. və ilaxır və bu da nəticədə həmin sosial media hesabının aktivləşməsinə səbəb olsun. Düşünürəm ki, bu ən azından öz istifadəçilərinə qarşı, öz izləyicilərinə qarşı hörmətsizlikdir. Bunu bizdən əvvəl onu paylaşan media qurumu fikirləşməlidir ki, mən öz izləyicilərimi niyə aldatmalıyam. Amma həmin o dəstəkləyən şəxslər də düşünürəm ki, bir müddətdən sonra artıq başa düşürlər bu tip yəni xəbərlərin yayılma səbəbi nədir? Onun arxasında hansı səbəblər durur? Hansı biznes maraqları var? Yəni biznes maraqları deyəndə burada xüsusi hər hansı belə alqı-satqı kimi bir şey nəzərdə tutmuram. Sadəcə yəni sosial media hesabının aktivləşdirilməsi, sosial media hesabı aktivləşəndən sonra tutaq ki, sizin Facebook səhifənizdə 100 min istifadəçi olandan sonra siz bunu tutaq ki, başqa birinə sata bilərsiniz. Və yaxud da həmin səhifədə reklam götürüb pul qazana bilərsiniz. Yəni bu tip biznes maraqlarını nəzərdə tuturam. Yəni sırf bu tip aktivitetlər üçün, bu tip fəaliyyət üçün götürüb, yəni hər hansı saxta xəbəri paylaşmaq, dezinformasiyanı paylaşmaq media qurumunun adına mənim düşündüyümə görə böyük bir ayıbdır. Biz bunu ortaya çıxaranda insanlar bəziləri o belə deyək, o psixoloji sədləri yıxa bilmirlər və hələ də düşünürlər ki, bəzi məsələlərdə bəzi media qurumlarının yalan yaymaq, dezinformasiya yaymaq haqqı var. Nəyə görə? Sırf ona görə ki, Azərbaycana məxsusdur. Amma biz belə düşünmürük. Biz düşünürük ki, media qurumunun işi doğru xəbər yaymaqdır. O hər hansı digər kənar təsirlərdən azad olmalıdır və ancaq doğru xəbər yaymalıdır. Təsir elədiyimiz insanların sayı baxımından belə bir data yoxdur əlimizdə təbii ki. Amma düşünürəm ki, başladığımız günə nəzərən böyük bir yol qət eləmişik ən azından. Xüsusilə dezinformasiya sahəsində yanlış informasiyalar, yəni dezinformasiya tək saxta xəbər deyil. Məsələn, aldadıcı başlıqlar olur, insanları aldadırlar sırf klik sayını artırmaq üçün. Propaganda xəbərləri olur, miflər olur, insanların böyük çoxluğunun inandığı, amma əslində yanlış olmayan xəbərlər olur. Bu xəbərləri yoxlayırıq və xüsusilə cəmiyyətdə çox ciddi hadisələr baş verən zaman insanlar dezinformasiya həm almağa meylli olurlar, həm paylaşmağa meylli olurlar. Məsələn, COVID-19 dövründə biz gördük ki, birdən-birə insanlar necə informasiya boşluğuna düşdülər və o bayaq dediyim kimi o informasiya boşluğu onları məcbur eləyir ki, dezinformasiyaya, konspirasiya nəzəriyyələrinə inansınlar. Çünki başqa yolu yoxdur. İnsanları başa düşmək lazımdır ki, insanlar səbəb axtarırlar və tapa bilməyəndə bu xəbərlərə inanırlar. Normaldır. Müharibə vaxtı, son 2020-ci ildə Qarabağda baş verən müharibə vaxtı biz bunu gördük ki, insanlar yalan xəbərlər paylaşırlar, əsassız xəbərlər paylaşırlar. Bu çox təhlükəlidir. Xüsusilə bu tip bütün cəmiyyətə təsir edə biləcək, xaotik bir vəziyyət yarada biləcək situasiyalarda bu tip dezinformasiyalar yaymaq təhlükəlidir. Və biz də həmin dövrlərdə çalışdıq ki, əlimizdən gəldiyi qədərilə ola bilər ki, 100 min dezinformasiyasının biz 1000-ni yoxlamışıq, 2000-ni yoxlamışıq. Çünki mediaya tam nəzarət etmək mümkün deyil təbii ki. Baxmayaraq ki, bununla bağlı ciddi, yəni Azərbaycanda yox, dünyada ciddi cəhdlər var ki, media monitorinqini daha da belə deyək, proqramlaşdırmaq, xüsusi proqramlar vasitəsilə media monitorinq eləmək. Bizdə elə imkanlar olmadığına görə biz özümüz fərdi olaraq monitorinq edib o dezinformasiyaları tapmağa çalışırıq. Ona görə də böyük qismi təbii ki, gözümüzdən qaçır. Bəzən izləyicilər göndərirlər və yaxud da səhifəni taq edirlər həmin xəbərlərin altına ki, yoxlayın görə bu doğrudur yoxsa yox. Bu da çox yaxşıdır, yəni bizim üçün imkan yaradır. Yəni dediyim kimi çox xəbərlərin içində, 100 minlərlə xəbərin içində çox az qismini yoxlaya bilirik, amma düşünürəm ki, başlanğıc üçün çox yaxşıdır.
Çünki ölkədə bu tip fəaliyyət olan çox az dezinformasiyalarla, mediada olan dezinformasiyaları yoxlayan çox az belə deyək, təşəbbüs qrupları var. Mən bildiyim qədərilə Fakt Yoxladan başqa xüsusi bir media qurumu yoxdur. Sadəcə sosial media üzərindən bəzi səhifələr var ki, onlar dezinformasiyaları yoxlayırlar. Yəni belə, yəni dediyim kimi az da ola bilər ki, indiyə qədər elədiyimiz fəaliyyət. Amma düşünürəm ki, gələcək üçün ümidli olmağa əsasımız var. Biz də ümid edirik ki, gələcək illərdə media savadlılığı olan bir kütlə ilə daha yaxşı, daha belə uğurlu fəaliyyəti olan media platformalarına qarşı-qarşıya olarıq. Çox sağ olun bugün qonağımız olduğunuz üçün. Çox sağ olun, təşəkkür edirəm. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.